علي فساحت علي بلاغت علي كرامت مولا. Namazda bədənin örtülməsi. Kişi namaz halında hətta əgər bir kəs onu görmürsə də övrət eynini örtməlidir. Daha yaxşı olar ki, göbəkdən dizlərə qədər də örtsün. Qadın namaz halında bütün bədənini, hətta başını və tüklərini örtməlidir. Amma üzünü dəstəmazda yuyulan miqdarda, əllərini biləyə qədər, ayaqlarını topuğa qədər örtməsi lazım deyil. Amma vacib miqdarın örtülməsinə yəqin etmək üçün üzünün ətrafını və biləkdən biraz aşağı hissəni də örtməlidir. İnsan unudulmuş səcdə, yaxud təşəhhüdün qəzasını yerinə yetirdiyi vaxt, ha belə ehtiyat vacibə görə səcdəyi səhvi də yerinə yetirdiyi vaxt, özünü namaz halında olduğu kimi örtməlidir. Qadınlar üçün namaz halında süni tükləri, pariki, gizlində olan ziynətlərini, bilərcik, boyunbağı və üzündə olan ziynəti gözün sürməsi kimi örtməsi lazım deyil. Amma naməhrəmdən örtməsi vacibdir. Əgər insan namazda qəsdən ayıb yerini, övrətini örtməsə, namazı batildir. Hətta əgər məsələni bilməməzlik yüzündən də olsa, ehtiyat vacibə görə yenidən qılmalıdır. Əgər namaz əsnasında ayıb yerinin açıldığını başa düşsə, örtməlidir. Əgər övrətini örtmək vaxt çox tutsa, ehtiyat vacib budur ki, namazı qurtarıb yenidən qılsın. Amma əgər namazdan sonra namazda övrətinin açıldığını başa düşsə, namazı səhihdir. Əgər özünü namazda örtmək üçün bir şey tapa bilməsə və tapacağına ehtimal versə, ehtiyat vacibə görə namazı təxirə salmalıdır. Amma əgər bir şey tapmasa, gərək namaz vaxtının axırında öz vəzifəsinə müvafiq olaraq namazı qılsın. Namaz qılanın paltarı. Namaz qılanın paltarında 6 şərt lazımdır. 1. Pak olsun. 2. Ehtiyat vacibə görə mübah olsun, qəsbi olmasın. 3. Paltarının hissələri ölü heyvandan olmasın. 4. Əti haram olan heyvandan olmasın. 5 və 6. Əgər namaz qılan kişidirsə, paltarı xalis ipəkdən və ya qızıldan toxunmuş olmasın. Namaz qılanın paltarı pak olmalıdır. Əgər bir kəs qəsdən nəcis paltar və ya bədənlə namaz qılsa, namazı batildir. Nəcis paltar və nəcis bədənlə qılınan namazın batil olmasını bilməyən bir kəs, nəcis paltar və nəcis bədənlə namaz qılsa, namazı batildir. Əgər nəcis şeyin nəcis olmasını, məsələn, nəcasət yiyən dəvənin yaxud kafirin tərinin nəcis olmasını bilməsə və bu tərlərin dəydiyi bədən yaxud paltarla namaz qılsa, namazı batildir. Əgər paltar və ya bədəninin nəcis olmasını unutsa və namaz əsnasında yaxud ondan sonra yadına düşsə, namazı yenidən qılmalı, vaxtı keçmiş olarsa, qəzasını yerinə yetirməlidir. Əgər bir kəs namaz vaxtının çox olduğu vaxtda namaza məşğul olub, namaz əsnasında bədəni və ya paltarı nəcis olsa və namazın hər hansı bir əməlini bu halda qılmazdan əvvəl nəcis olmasını bilsə, yaxud bədən və ya paltarının nəcis olmasını görüb həmin vaxt, yaxud əvvəldən nəcis olmasında şək getsə, onda bədən və ya paltarı suya çəkmək, dəyişdirmək və ya bədəndən çıxarmaq namazın surətini pozmasa, gərək namaz əsnasında bu işləri etsin. Amma əgər paltarını suya çəkdikdə, yaxud dəyişdikdə namazın surəti pozulursa, yaxud soyuq və s. səbəbi ilə paltarını çıxara bilmirsə, elə həmin halda namazını qurtarmalıdır və namazı da səhihdir. Öz paltar və ya bədəninin paç olmasında şək gedən bir kəs, namazdan sonra bədən və ya paltarının nəcis olmasını başa düşsə, namazı səhihdir. Əgər paltarını suya çəkib pak olduğunu yəqin etsə və onunla namaz qılıb sonradan pak olmadığını başa düşsə, ehtiyat vacibə görə namazın vaxtı varsa yenidən qılmalı, əgər vaxtı keçmişsə qəzasını etməlidir.
Əgər öz bədənində yaxud paltarında qan görüb nəcis qanlardan olmadığını yəqin etsə, məsələn, ağca qanad qanı olduğunu bilsə, amma namazdan sonra onunla namaz qılmağın səhih olmadığını, qan olduğunu bilsə, namazı səhihdir. Əgər bir nəfərin təkcə bir paltarı olsa və bədəni paltarı nəcis olsa, su da onların birini suya çəkmək miqdarında olsa, bu halda paltarını çıxarda bilərsə, gərək bədənini suya çəkib, çılpaqların namaz qaydalarına əməl edərək namazını qılsın. Amma soyuq yaxud başqa səbəbdən paltarını çıxara bilməsə, bu halda paltarın və bədənin nəcasəti hər ikisi bərabər olsa, məsələn, hər ikisi bövül, yaxud hər ikisi qan ilə nəcis olsa, yaxud bədəninin nəcasəti artıq və ya daha şədid olsa, şiddətli olsa, məsələn, bədən bövül ilə nəcis olmuşsa və bunu da iki dəfə gəlil su ilə suya çəkmək lazımdırsa, ehtiyat vacib budur ki, bədəni suya çəksin. Əgər paltarının nəcasəti çox, yaxud daha şədid olsa, bədən və paltardan hər birini suya çəkməkdə ixtiyar sahibidir. Nəcis paltarından başqa paltarı olmayan bir kəs namaz üçün vaxt az olsa, yaxud pak paltar tapmasına ehtimal vermirsə, gərək namazı çılpaqlar üçün deyilən qaydalara əsasən qılsın. Amma həmin şəxs havanın soyuq olması və s. səbəblərə görə paltarını çıxarda bilmirsə, o paltarda namaz qılmalıdır. Namazı da səhihdir. Əgər bir kəsin iki paltarı olsa və ikisindən birinin nəcis olmasını bilsə, amma onları suya çəkə bilməsə və hansının nəcis olmasını bilməsə, vaxt olan halda hər ikisində namaz qılmalıdır. Məsələn, əgər zöhr və əsr namazlarını qılmaq istəyirsə, hər paltarda bir zöhr və bir əsr namazı qılmalıdır. Amma əgər vaxt az olsa, ehtiyat vacibə görə namazı çılpaqların namazlarında deyilən göstərişlərə əsasən qılmalı və ehtiyat vacibə görə pak paltarda həmin namazın qəzasını qılmalıdır. İkinci şərt. Namaz qılan şəxsin paltarı ehtiyat vacibə görə mübah olmalıdır. Qəsbi paltarı geyməyin haram olmasını bilən bir kəs, qəsdən qəsbi paltarda, yaxud sapı, düyməsi, yaxud başqa şeyləri qəsbi olan bir paltarda namaz qılsa, ehtiyat vacibə görə namaz batildir. Onu qəsbi olmayan paltarda yenidən qılmalıdır. Qəsbi paltarı geyməyin haram olduğunu bilən, amma namazı batil etdiyini bilməyən bir kəs, qəsdən qəsbi paltarda namaz qılsa, ehtiyat vacibə görə namazı batildir və onu qəsbi olmayan paltarda yenidən qılmalıdır. Əgər paltarının qəsbi olmasını bilməsə və ya unudub onunla namaz qılsa, namazı səhihdir. Amma əgər paltarı özü qəsb etmiş olsa və səhlənkarlıq, etinasızlıq üzündən qəsb etməsini unutsa, lazım ehtiyata əsasən namazı batildir. O namazı qəsbi olmayan paltarda yenidən qılmalıdır. Qəsbi əşyalar istər kiçik olsun, istərsə də böyük, təsbih, dəsmal və s. kimi namaz qılanın üstündə, cibində olsa namazı batil etməz. Əgər bir kəs paltarının qəsbi olmasını bilməsə, yaxud unutsa və namaz əsnasında başa düşsə, onda başqa bir şey onun övrətini örtmüş olsa və namazın müvalatına xələl yetirmədən və namazın surətini pozmadan dərhal onu çıxarda bilirsə, gərək onu çıxartsın, namazı davam etdirib tamamlasın. Namazı da səhihdir. Əgər zəkatı və ya xumusu verilməmiş pulun eyni ilə paltar alsa, bu paltar qəsbi paltar hökmündədir və onunla qılınan namaz batildir. Amma əgər zimməsinə alsa, yəni müamilə vaxtında xumusu zəkatı verilməyən puldan verəcəyini nəzərdə tutsa, bu halda yanında xumusu verilməsi lazım olmayan başqa pulu da olsa və zimməsinə alıb xumusu verilməmiş puldan versə, namazı səhihdir, əks halda isə batildir. Üçüncü şərt. Namaz qılanın paltarı gərək atıcı qanı olan, yəni damarını kəsdikdə
qan sıçrayışla gələn heyvanların ölüsünün hisselerinden olmasın. Hatta eğer atıcı qan olmayan balık ve ilan kimi heyvanların ölüsünden paltar hazırlasalar, ehtiyat müstehab budur ki, onunla namaz kılınmasın. Eğer murdar olmuş heyvanın ruhu olan et, dəri vs. kimi şeyleri namaz kılanın üstünde olsa, hatta onun paltarı da olmasa belə namazı batildir. Eğer murdar olmuş eti halal heyvanın ruhu olmayan hisseleri, tükü, yunu vs. namaz kılanın üstünde olsa, yaxud onlardan hazırlanmış paltarda namaz kılsa, namazı sahihdir. Dördüncü şart. Namaz kılanın paltarı, eti haram olan heyvanlardan hazırlanmamalıdır. Eğer o heyvanların hatta bir tükü belə namaz kılanın üstünde olsa, namazı batildir. 834. məsələ. Əgər paltarının əti halal olan, yaxud haram olan heyvandan hazırlanmasında şək getsə, istər ölkə daxilində istehsal olunanlardan, istərsə də xaricdə, onunla namaz qılmağın maniyəsi yoxdur. Əgər insan sədəfdən olan düymə və bu kimi şeylərin heyvandan olduğunu ehtimal versə, onunla namaz qılmağın maniyəsi yoxdur. Əgər sədəf olmasını ehtimal versə və sədəfin də əti olmasa, onda namaz qılmağın eybi yoxdur. Xəz adlanan heyvanların dərisindən hazırlanan paltarda namaz qılmağın eybi yoxdur. Ehtiyat vacibə görə sincab dərisi ilə namaz qılmasınlar. Bir kəs əti haram olan heyvanlardan olub olmaması məlum olmayan paltar ilə namaz qılsa, namazı səhihdir. Amma bunu unutmuş olsa, ehtiyat vacibə görə bu namazı yenidən qılmalıdır. Plastik məmulatlar və s. kimi şeylərdən hazırlanan süni dərilərdə namaz qılmağın eybi yoxdur. Deməli, hər vaxt insan bir şeyin süni yaxud həqiqi dəridən və ha belə əti haram olan heyvanın yaxud ölü heyvanın dərisindən hazırlanmasında şək getsə, onunla namaz qılmağın eybi yoxdur. 5-ci və 6-cı şərtlər. Qızıldan toxunmuş paltar geymək kişiyə haramdır və onunla namaz qılsa batildir. Amma qadın üçün namaz və s. hallarda eybi yoxdur. Qızıl ilə ziynət vermək, məsələn, boynuna qızıl zəncir, sif, asmaq, ələ qızıl üzük və qızıl saat taxmaq kişilər üçün haramdır və onlarda namaz qılmaq batildir. Ehtiyat vacib budur ki, qızıl eynəkdən də istifadə olunmasın, amma qadın üçün qızıldan ziynət verməyin həm namaz, həm də qeyri-namaz vaxtlarında eybi yoxdur. Əgər bir kişi üzük və ya paltarının qızıldan hazırlandığını bilməyib onunla namaz qılsa, namazı səhihdir. Amma paltarı yaxud üzüyünün qızıldan olduğunu unudub namaz qılsa, ehtiyat vacibə görə namazı batildir. Kişi üçün qızıl ilə ziynət vermək, qızılla toxunmuş paltar geymək, istər görünən yerdə olsun, istərsə də görünməyən yerdə haram, onunla namaz qılmaq batildir. Deməli, əgər kişinin alt köynəyi qızıldan olsa, yaxud boynunda qızıl zəncir olsa, hətta görünməsə də haram, namazı isə batildir. Namaz qılan kişinin paltarı gərək xalis ipəkdən olmasın. Həmçinin ehtiyat vacibə görə təklikdə övrətini örtməyə kifayət olmayan araqçın və ya bu kimi şeylərin hətta namazdan başqa vaxtlarda da geyilməsi kişiyə haramdır. Əgər paltarın astarının hamısı yaxud bir hissəsi xalis ipəkdən olsa, onun geyilməsi kişi üçün haram, onunla qılınan namaz da batildir. Əgər qızıl üzük, zəncir və s. kişinin cibində olsa, eybi yoxdur, namazı da batil etmir. Xalis ipəkdən və ya başqa şeydən hazırlanması məlum olmayan paltarı geyməyin eybi yoxdur, onunla namaz qılmaq səhihdir. İpək dəsmal və bu kimi şeylər kişinin cibində olsa, eybi yoxdur, namazı da batil etmir. Qadının namazda və qeyri-namazda ipək paltar geyməsinin eybi yoxdur. Məcburiyyət qarşısında qəsbi, xalis ipəkdən və ya qızıldan toxunan, murdar olmuş heyvandan hazırlanan paltar geyməyin
maniyesi yoktur. Hemçinin bir kez paltar giymeye mecbur olsa ve bunlardan başka paltarı da olmasa, namaz vaxtının axırına kimi de onun bu halı devam etse, bu paltarlarla namaz qıla bilər. Eğer namaz qılan kişinin paltarı ipek ve başka şeyle karışık toxunmuş olsa, onda namaz qılmak sahihdir. Bu şartla ki, həmin karışık namazın sahih olduğu şeylerden olsun. Ama ipeye katılan şey çok az olup hesaba gelmezse, o paltarda namaz qılmak kişi için caiz değildir. Eğer qəsbi ve ölmüş heyvandan hazırlanmış paltardan əlavə paltarı olmasa ve paltar giymeye naçar olmasa, çılpaqların hükmündə deyilənlərə uyğun olarak namaz qılmalıdır. Eğer əti haram olan heyvandan hazırlanmış paltardan başka paltarı olmasa ve bu paltarı giymeye məcbur olsa, həmin paltar ile namaz qıla bilər. Amma naçar olmasa, çılpaqların namazında deyilən göstərişlərə əsasən namaz qılıb, sonra ehtiyat vacibə görə bir dəfə də həmin paltarda namaz qılmalıdır. Əgər kişinin xalis ipək və ya qızıldan toxunmuş paltardan başqa paltarı olmasa, bu halda həmin paltarı geyməyə məcbur olmasa, çılpaqların namazında deyilən göstərişlərə əsasən namaz qılmalıdır. Əgər övrətini namazda örtmək üçün bir şey olmasa, vacibdir ki, kirayə və pulla almaqla da olsa paltar hazırlasın. Amma əgər həmin paltarı almaq üçün çoxlu pul tələb olunursa və bu pullar onun var dövlətinə nisbətən çoxdursa, yaxud bu pulları həmin paltarı almağa xərcləsə, halına zərər yetirəcəksə, bu halda çılpaqların namazının göstərişlərinə əsasən namaz qılmalıdır. Paltarı olmayan bir kəsə başqası paltar bağışlasa və yaxud kirayə versə, bu halda onu qəbul etmək o şəxs üçün məşəqqətli deyilsə, qəbul etməlidir. Hətta əgər əmanət götürmək yaxud bəxşiş istəmək onun üçün çətin deyilsə, paltarı olan kəsdən bəxşiş istəməli və yaxud əmanət almalıdır. Ehtiyat vacibə görə gərək kişi qadın paltarı, qadında kişi paltarı geyməsin. Amma əgər o paltarda namaz qılsalar, eybi yoxdur. Örtüyü olmayan və vaxtın axırına qədər örtük tapa bilməyəcəyini ehtimal verən bir kəs ehtiyat vacibə görə gərək namazı əvvəl vaxtdan təxirə salıb namazı örtüklə qılsın. Uzanan halda namaz qılmalı olan bir kəs çılpaq olsa və onun yorğan döşəyi nəcis yaxud xalis ipəkdən və ya əti haram olan heyvanlardan olsa, ehtiyat vacibə görə gərək namazda özünü onlarla örtməsin. Namaz qılanın paltar və bədəninin pak olmasının lazım olmadığı hallar. Üç halda namaz qılanın bədəni və ya paltarı nəcis olsa, onun namazı səhihdir. 1. Bədəni yara və ya çiban səbəbilə qana bulaşarsa. 2. Onun paltarı və ya bədəni dirhəmdən az qana bulaşarsa. 3. Nəcis paltar və ya bədənlə namaz qılmağa naçar olsa. 2 halda isə namaz qılanın təkcə paltarı nəcis olsa, namazı səhihdir. 1. Onun kiçik paltarı, corab, əlcək kimi nəcis olsa. 2. Uşaq saxlayan qadının paltarı nəcis olarsa. Bu 5 surətin təfsilatı deyiləcək. Əgər namaz qılanın bədənində və paltarında yara, yaxud çiban qanı olsa, bu halda bədənin və paltarın suya çəkilməsi, yaxud dəyişdirilməsi əksər cəmaat üçün və ya o şəxsin özü üçün çətin olsa, nə qədər ki onun yarası yaxud çibanı sağalmayıb, o qanla namaz qıla bilər. Həmçinin qanla birlikdə çölə gələn çirk, yaxud yaranın üstünə qoyulan dərman nəcis olub, bədənində yaxud paltarında olsa da namaz qıla bilər. Əgər namaz qılanın bədənində və ya paltarında yuyulması asan olan kəsik yerin qanı, yaxud tezliklə sağalan yara qanı dirhəm qədərində və ondan çox olarsa namazı batildir. Əgər bədəninin yaxud paltarın yara yerdən aralı olan hissəsi yaranın rütubəti ilə nəcis olsa, onunla namaz qılmaq caiz deyil.
Amma bədəninin və ya paltarın adətən yaranın rütubətinə bulaşan hissələri, onun rütubəti ilə nəcis olsa, onunla namaz qılmağın maniyəsi yoxdur. Əgər ağız, burun və bu kimi üzvlərin içindən bədənə və ya paltara qan dəysə, namaz üçün onu suya çəkmək lazımdır. Onunla namaz qılmaq olmaz. Amma babasil qanı ilə hətta şişləri daxildə də olsa namaz qılmaq olar. Bədəni yara olan bir şəxs bədənində yaxud paltarında qan görüb, yara qanı və ya başqa qan olduğunu bilməsə, onunla namaz qılmağın maniyəsi yoxdur. Əgər bədənin bir neçə yerində yara olsa və onlar bir-birinə çox yaxın olub, bir yara hesab olunsalar, nə qədər ki hamısı sağalmayıb, onlarla namaz qılmağın eybi yoxdur. Bir-birindən çox aralı olsalar və hər biri bir yara hesab olunsa, onda hər biri sağalanda namaz üçün bədən və paltarı onun qanından təmizləmək, suya çəkmək lazımdır. Əgər heç qanından iynənin ucu qədər namaz qılanın bədən və ya paltarında olsa, onun namazı batildir. Ehtiyat vacibə görə gərək, nifas və istihazə qanından namaz qılanın bədənində və ya paltarında olmasın. Daha yaxşı olar ki, əti haram olan heyvanların qanından da namazda içtinab olunsun, qorunsun. Başqa qanlar, insanın yaxud əti halal olan heyvanın qanı paltarın bir neçə yerində olub, üst-üstə dirhəmdən az olsa, onunla namaz qılmağın eybi yoxdur. Əgər qan astarlı paltarın üstünə tökülüb astarına keçsə, yaxud astara tökülüb paltarın üstünə çıxsa və paltar da qanlı olsa, hər birini ayrılıqda hesab etmək lazımdır. Deməli, paltarın üstündə və astarında olan qan üst-üstə dirhəmdən az olsa və namaz səhih, çox olsa batildir. Bədəndə yaxud paltarda olan qan dirhəmdən az olsa və ona rütubət dəysə, bu halda qan və ona dəyən rütubət ikisi birlikdə dirhəm qədərində yaxud ondan çox olub ətrafını bulaşdırsa, onunla qılınan namaz batildir. Hətta əgər rütubətlə qan birlikdə dirhəm qədərində olmasa və ətrafına bulaşmasa da, onunla namaz qılmağın işqalı var. Amma əgər rütubət qanla qarışıb aradan getsə, namaz səhih, əks halda batildir. Əgər bədən yaxud paltar qanlı olmasa, amma qana dəymək səbəbi ilə nəcis olsa, hətta nəcis olan miqdar dirhəmdən az olsa da, onunla namaz qılmaq olmaz. Əgər bədəndə yaxud paltarda olan qan dirhəmdən az olsa və ona başqa bir nəcasət dəysə, məsələn, üstünə böl damcısı düşsə, onunla namaz qılmaq caiz deyil. Əgər namaz qılanın övrəti örtə bilməyən kiçik paltarı, araqçın, corab, əlcək və s. nəcis olsa, bu halda əti haram və ya murdar olmuş heyvandan hazırlanmış olmasa, onunla namaz qılmaq səhihdir. Həmçinin nəcis üzük və eynəklə namaz qılmağın eybi yoxdur. Uşağa baxan qadının birdən artıq paltarı olmasa və pulla icarə və əmanət kimi ala bilməsə, gün ərzində paltarını bir dəfə suya çəksə, sonrakı günə qədər paltarı uşağın bövlü ilə nəcis olsa da, belə namaz qıla bilər. Amma ehtiyat vacibə görə, gün ərzində bir dəfə paltarı ondan qabaq nəcis olan birinci namaz üçün suya çəksin. Həmçinin birdən artıq paltarı olsa və onların hamısını geyməyə məcbur olsa, bu halda gün ərzində yuxarıdakı göstərişə əsasən onların hamısını bir dəfə suya çəksə kifayətdir. Namaz qılanın paltarında müstəhəb olan şeylər. Namaz qılanın paltarında bir neçə şey müstəhəbdir. O cümlədən təhtül hənəki olan əmmamə qoymaq, əba geymək, xüsusilə imam üçün ağ paltar geymək, paltarların ən təmizli geymək, xoş iyli ətirdən istifadə etmək, əqiq üzük taxmaq. Namaz qılanın paltarında məkruh olan şeylər. Namaz qılanın paltarında bir neçə şey məkruhdur. O cümlədən qara çirkli dar
paltar giymek, şarap içenin ve necasetten perhiz etmeyen şahsın paltarını, üstünde şekil olan paltar giymek, hemçinin paltarın düğmelerinin açık olması, üstünde şekil olan üzüğün takılması da mekruhtur.